19 yaşlı şəhidimiz Əliağa Məmmədov. Atası onu dövrümüzün Qafur Məmmədovu adlandırır. Çünki Əliağa da Böyük Vətən Müharibəsi qəhrəmanı Qafur Məmmədov kimi komandirinin həyatını xilas edərkən şəhidlik zirvəsinə ucalıb. Bakının Sabunçu rayonunda dünyaya göz açmış Əliağa musiqili teatrda işıqçı operator kimi çalışıb. Teatr rəhbərliyi onun yoxluğunu səhnəmiz üçün də böyük itki hesab edir. Hələ oldu ki, bu müharibə başlayanda ayın 6-sı mənə zəng gəldi, özü zəng eləmişdi. Özü zəng elədi, dedi, ata məndən narahat olma, hər şey yaxşıdır. Ata özümüzdən müqayyət olun. Dedim, valla mən istəyirəm da şeyin deyəm, istəyirəm deyəm. Sizin o tər-tər kələsi bombardıman edirdilər. Sizin vəziyyət bizə ağır olmasın orada. Dedi, yox, məndən narahat olma, hər şey yaxşıdır. Hələ danışdıq ayın 6-sı, ayın 6-sı da hələ Ağdara istiqamətli döyüşlərdə Əliağa öz şəhidlik zərbəsinə ucaldı. Komandirin deməyinə görə dedi, gəldi mən xilas elədi. Hələ bir o bir məlik idi, gəlmişdi. Eldəniz müəllim deyir ki, Əliağanın şəhid olmasından sonra həm dövlətdən, həm də ayrı-ayrı insanlardan daim diqqət görüb. Elə ona Milli Məclisdə ünvanlanmış "İstəyiniz nədir?" sualına cavab olaraq şəhid atası yaşadığı ünvanla bağlı problemləri göstərib. Problemləri isə həm küçənin adının olmaması, həm də asfalt örtüyü ilə bağlı olub. Bundan sonra küçənin təmirinə başlanılıb. Hətta 200 metrə qədər ərazi asfaltlanıb da. Amma bu təmir yekunlaşmayıb. Şeybin tökülüb, mən deyirəm ki, yəni, hər pakışqada o maşın aparsa o şeybini, o palçıq yəni olacaq, yəni o bərbat görüşəcək yollarımız. Vəssalam. Bir dənə asfalt nə olan şeydir ki, onu məsəl üçün 500 metrə, 600 metrə eləməsinlər. Bu adamı biraz pis təsir edir. Yəni deyirəm, çox sağ olsunlar, bir parça yeri çəkiblər. Şəhid atası yaşadıqları küçəyə oğlunun adının verilməsini də istəyir. O bildirir ki, bu təkcə onun yox, qonşuların da arzusudur. Küsəmizin də adı yoxdur. Küsəmizin adı olsa, başqa bir adamın küsənin adı olsaydı, mən danışmazdım. Yəni, Rəşid Behbudov olsaydı, ya digər olsaydı, mən danışmazdım. Faktik olaraq küsənin adı yoxdur. Bu küsənin adını, yəni ki, istəyir, bütün qonşularımızdır, razıdır ki, bu küsənin adını, Əliağanın adını versinlər. Məsələyə münasibət öyrənmək üçün Sabunçu rayonu Maştağa qəsəbə nümayəndəliyinə üst tutduq. Oradan bizə bildirdilər ki, küçənin adı ilə bağlı əlaqədar qurumlara təklif ünvanlayıblar. O ki, qaldı yolun təmirinə, bizə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etməyi məsləhət gördülər. Belə də etdik. Qurumdan bildirdilər ki, əslində həmin ərazinin asfaltlanması bu ilin planında olmayıb. Şəhid adına hörmət əlaməti olaraq küçənin təmirinə növbədən kənar başlanılıb. Digər hissənin asfaltlanması da yaxın zamanda həyata keçiriləcək. Növbəti gəlişimizdə bu küçəni şəhid adına layiq görməyimiz ümidi ilə.